Min bir dərdin dərmanı lirik dağlarından yıxılan əsil meşə bağlı kimi müalicəvi baldan əldə eləmək istəsə aracı coşqan ilə əlaqə saxlaya bilər. 053-381-2571 ünvana çatdırılma pulsuzdur. İnfo Xəbər kanalımıza xoş gəlmişsiniz. Kanalımıza abunə olmağı, videolarımızı bəyənib və yorumlarda Qarabağ Azərbaycandır yazmağı unutmayın. Öncədən hər kəsə təşəkkürlər. Prezident İlham Əliyev ərzaqlıq buğda ilə özünü təmin etmə səviyyəsinin yüksəldilməsinə dair bir sıra tədbirlər haqqında fərman imzalayıb. Sferas xəbər verir ki, sənəddə deyilir. Sənədə əsasən, ilkin mərhələdə pilot layihə olaraq Azərbaycan Respublikasının Kənd Təsərrüfatı Nazirliyi ilə bağlanmış müqaviləyə əsasən müasir suvarma sistemlərinin tətbiq edildiyi təsərrüfatlarda ərzaqlıq buğda istehsalı ilə bağlı öhdəlik götürmüş şəxslər tərəfindən istehsal olunan və Azərbaycan Respublikasının Dövlət Ehtiyatları Agentliyinə və onun dərmanlarına təhvil verilən ərzaqlıq buğdaya 2023-cü ildən başlayaraq 5 il müddətində məhsul substitusiyası tətbiq edilsin. Fərmanla bir sıra dövlət qurumlarının tapşırıqları verilib, habelə Nazirlər Kabinetinə ərzaqlıq buğdanın istehsal xərclərini və istehsalçının mümkün qazancını nəzərə almaqla 2022-ci il avqustun 1-nədək növbəti illərdə isə hər il iyulun 1-nədək ərzaqlıq buğdanın dövlət tədarük qiymətini müəyyən etmək tapşırılıb.